Salam aleykum. Ya da böyle yağışlı havada kofe nə qədər özü təmiz misli Rusiya istehsalı söhbət bugün bu deyil. Söhbət bugünləri belə havada ən çox nədir? Kapçonu, toyuq, balıq, ondan sonra dana bastırma gətirdim sizlər üçün. Cembole endirində sezon ki artıq 2-3 ay bitir, çox az vaxt qalıb. Bax qəşəng bunu kapçılıq edirsən. Qoyursan balıqları, toyuğu, dana bastırmanı bax içinə çək. Təmiz nejaveykadır. Özdə Rusiya istehsalı bax təmiz Kukumara brendi hamımız tanıyırıq. Qiymətlər saldıq aşağı. Su tökürsən bura qəşəng. Bir dənə üstü baya çıxmır. Bu da həmçinin bax belə bu cür nə? Bulda kapçonu balıq tox. Necə çıxır bellissimo ça. Demişəm, dostum dəvət eləmişdi. O bunun uzmanı idi. Bax bu nə üçündür? 4 dənə belə polkası var. Qoyursun üst-üstə şeyləri məsəl üçün toyuq, balıq. Plusda ki, belə asılqan istifadə edə bilərsən. Quyruq bunu sallaya bilərsən. Balıq zat, qəşəng qaryaçik kapçeni. İsti kapçeniyə isti qaynar hissə vermə. Bir dənə möhtəşəm dad verir. Yəni kababın başqa dadı var. Bunun safsem başqa dadı var. Üstündə də hədiyyə verir. Endirim plus hədiyyə bax. Meyvə ağacları palıd ağacından orijinal apilkalardır bunlar. Belə özü şepkalardır bax. Qalın və şən. Bunlar super edir. Bu üstünə hədiyyə verir. Hər alanların üstündə hədiyyə. Plus da belə ən sevdiyim var. Damaşni kapçilka. Piknikə gedəndə lap evdə elə bilərsən. Qoysan qazın üstünə. Qəşəng. Burada polkaları var 2 dənə. Sən balıq qoy. İstəyirsən toyuq hissələri qoy. Dana bastırma, liboy şey. Elə. Sadəcə damaşni kabası edə bilərsən. Bunun içində qara çikapçeni ilə. Baxcan. Özü bu da eyni ilə Kukumara brendi Rusiyanın. Ya turxa hamısı endirimdə. Gəl götür ya ayaqla. Hələ qurtarmayıb. Aparca.